Sərvətləri oğru prezident ailəsi və ətrafındakılar tərəfindən mənimsənilən, özü isə bitkə çörəyə və az maaşa məhkum edilmiş azərbaycanlılar. Siz neft oğruları deyəndə ağlınıza ilk gətirdiyiniz prezident ailəsi Mikhail Cabbarov, Robinə Qabdullayev olur. Lakin özünü mediada gizləyən başqa dırnaqarası qəhrəmanlar da var. Hansı ki, neft oğruluğunun üstünü örtmək üçün jurnalist öldürməyə də təşəbbüs göstərirlər və öldürüblər də. Yaxın oturun, bu video araşdırmada cinayətkar gizli simalar Azərbaycan ictimaiyyətinə təqdim ediləcək. İlk öncə xahiş edirəm ki, videonu yayın paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. London Qiymətli Kağızlar Birjasının web saytında yayılan Sokara məxsus 1 milyard dollar dəyərində Avrobondun buraxılışına dair sənəddə qeyd olunub ki, Sokarın Singapur qanunlarına görə təsis edilmiş Petro Singapur Trading PTE LTD və Coral Energy PTE LTD şirkətləri ilə Supsa və Ceyhan terminallarında xam neftin satışına dair 2 off-take müqaviləsi var. Bu reportajda Maltalı jurnalist Dəfnə Qaliziyanın sui-qəstində adı hallanan Petro Singapur Trading şirkətinin sahibi Bakı şəhəri Nəsimi rayonu Səməd Vurğun küçəsi ev 92A mənzil 23 ünvanında qeydiyyatda olan Təmrazov Rövşən İlham oğlunun qaranlıq biznesi, çikli pul yümə əməliyyatları barədə xəbərdar olacaqsınız. Rövşən Təmrazov, Rövnə Qabdullayevin Sokara rəhbərliyi etdiyi ilk illərdən başlayaraq, Azərbaycanın neft pullarını mənimsəmək məqsədi ilə yaradılan, maxinasiyada iştirak edən qondarma biznesmenlərdən biridir. Rövşən Təmrazovun Sokarla neft alveri 2006-cı ildə başlayıb. O bu məqsədlə həmin il Azərbaycandan 10.000 kilometrlərlə uzaqlıqda olan Yeni Zelandiyada Global Assistant Company Limited şirkətini yaradıbdır. Rövşən Təmrazovun adı şirkətin direktoru olaraq reyestr sənədlərində qeyd olunub. Rövşən Təmrazovun Sokarla neft alveri 2010-cu ildə daha da genişlənib. Rövşən Təmrazov 27 sentyabr 2010-cu ildə Britaniyanın Virgin adalarında Maddox Energy Trading Limited, 3 gün sonra isə 30 sentyabrda Crowbar Holding SA şirkətini yaradıbdır. Bir ay yarım sonra, yəni 15 noyabr 2010-cu ildə isə Singapurda Petro Singapur PTE LTD firmasını yaradıb. Rövşən Təmrazovun Singapurdakı firması Virgin adalarında təsis etdiyi Crowbar Holding SA firmasının törəməsidir. Singapurdakı firmanın baş ofisi Bakıda Bakıxanov küçəsində Bridge Plaza'nın 5-ci mərtəbəsində yerləşirdi. Petro Singapur PTE LTD firmasının Azərbaycandakı nümayəndəliyi 140-243-98-81 vergi nömrəsi ilə fəaliyyət göstərirdi. Nümayəndəlik 2016-cı ilin fevralında bağlanıbdır. 2011-ci ildə Sokar Rövşən Təmrazovun Petro Singapur Trading PTE LTD şirkətinə 5,2 milyard dollar dəyərində 45,5 milyon barel xam neft və 400 min ton neft məhsulları satıbdır. Rövşən Təmrazov Sokardan aldığı neft və neft məhsullarını digər şirkətlərə, o cümlədən neft emalı zavodlarına baha qiymətə sataraq 71 milyon dollar xalis mənfəət əldə edib. Burada diqqət çəkən məqam, Sokarın Azərbaycan neftini birbaşa dünya bazarına satmaq yerinə öz orbitindəki iş adamına məxsus şirkətə satmasıdır. Azərbaycan Dövlət Neft Şirkətinin gəlir itkisinə səbəb olan bu alverin Rövşən Təmrazovu himayə edənlərə qazanc gətirdiyi şübhəsizdir. Rövşən Təmrazovla Sokar arasında neft alveri sonrakı illərdə də davam edib. O, bu məqsədlə 2012-ci ilin sentyabr ayında Dubayda Maddox DMCC, həmin ilin dekabr ayında Maddox Energy DMCC, 2013-cü ilin yanvar ayında Cenevrədə PC Trading, 2013-cü ilin mart ayında isə Singapurda Maddox Asia PTE LTD şirkətlərini yaratmışdır. 2013-cü ilin mayında
Petro Singapur PTE LTD firmasının səhimləri Rövşən Təmrazov tərəfindən Dubai'de yeni təsis edilən Maddox Energy DMCC şirkətinə ötürülüb. İsveçrədə fəaliyyət göstərən Sokar Trading'in hal-hazırki icraçı direktoru Məryəm Almaszadə 2015-ci ilin iyununa qədər Crowbar Holdings firmasında, 2018-ci ilə qədər isə Maddox SA firmasında icraçı direktor vəzifəsində çalışıbdı. Rövşən Təmrazov 30 sentyabr 2016-cı ildə Maltada Danas Trade Limited şirkətinin yaratmışdır. Bu şirkət 2012-ci ildə Dubai'da təsis etdiyi Maddox DMCC-nin törəməsidir. Yəni bu oğrular müxtəlif illərdə onlarla şirkət yaradıb, Azərbaycan neftini müxtəlif maxinasiyalardan istifadə edərək satıblar, alıblar, pullar qazanıblar, ciblərinə indiriblər. Rövşən Təmrazovun daha bir şirkəti Londonda fəaliyyət göstərir. Bu, 13 dekabr 2017-ci ildə təsis edilən Fly 2 School LTD şirkətidir. Bu şirkət digər şirkətlərdən fərqli olaraq müştərilərinə pilotluq simulyasiyası təklif edir. İndi isə Rövşən Təmrazovun Maltalı jurnalist Dəfnə Qaliziyanın cinayətində adının hallanmasına aydınlıq gətirək. Bundan əvvəlki reportajımızda Dəfnə Qaliziyanın qətlində Maltalı iş adamı Jorgen Fenech'in rolunu qeyd etmişdik. Belə ki, Jorgen Fenech jurnalistin maşınına saatlı bombanı yerləşdirən qatillərin tapılmasında sifarişin icra edilməsində iştirak edib. Hal-hazırda həbsdə olan Jorgen Fenech eyni zamanda Joseph Muscat hökuməti üçün qara kassa funksiyasını yerinə yetirib. Belə ki, Jorgen Fenech tərəfindən Dubai'de qeydiyyatdan keçən 17 Black Limited şirkəti Muscat hökuməti üçün rüşvət toplamaq məqsədi ilə qurulmuşdu. Maltada keçirilən tenderlərdə qalib gəlmək istəyən yerli və xarici investorlar əvvəlcə 17 Black Limited firmasına pul köçürməli idi. Dəfnə Qaliziyanın cinayətini araşdıran prokuror və araşdırmaçı jurnalistlər sənədlərlə müəyyən ediblər ki, 2015-ci ilin noyabrında Rövşən Təmrazova aid Crowbar Holdings firmasından Maltalı jurnalist Dəfnə Qaliziyanın qətlinin təşkilatçısı olan Jorgen Fenech'in 17 Black Limited firmasına 2,3 milyon avro pul köçürülüb. Bu transferin qarşılığında 17 Black Limited firması ilə Clover Holdings firması arasında heç bir alqı-satqı əməliyyatı olmayıb. Bu fakt isə Dəfnə Qaliziyanın 17 Black Limited firması ilə bağlı iddialarını təsdiqləyir. Belə ki, Dəfnə Qaliziya Azərbaycanın hakim ailəsi ilə Maskat ailəsi arasında qaranlıq əlaqələrə diqqət çəkmiş, 17 Black Limited firmasının Muscat ailəsi üçün qara kassa olduğunu məqaləsində qeyd etmişdir. Sonrakı araşdırmalarla müəyyən olunmuşdur ki, 17 Black firmasında yığılan pullar Malta Nazirlər Kabinetində Kadrlar Şöbəsinin rəhbəri Şembri və Energetika Naziri Konrad Mizziyə məxsus Panamada qurulan şirkətlərə transfer olunub. 2020-ci ilin oktyabrında Tribunədə Ceneva Xəbər Agentliyində Silvian Besson və Oliver Zilman'ın müəllifi olduğu məqalədə Sokar Trading ilə bağlı məlumat əldə etmək üçün Malta hüquq mühafizə orqanları tərəfindən İsveçrə dövlətinə müraciət olunduğu qeyd olunubdur. Tribunədə Ceneva qəzetində yayımlanan məqalədə Crowbar Holdings firmasından 17 Black firmasına şübhəli pul transferi və Crowbar Holdings firmasının sahibi Rövşən Təmrazovun Cenevrədəki biznesi barədə məlumat verilib. Məqalə müəllifləri qeyd edib ki, Rövşən Təmrazovun Cenevrədə fəaliyyət göstərən Maddox SA firmasına göndərilən sorğulara cavab ala bilməyiblər. Məqalə yayımlandıqdan sonra Rövşən Təmrazov açıqlama verərək bildirib ki, Crowbar Holdings firmasından 17 Black firmasına pul transferinin Malta ilə əlaqəsi olmayıb. Ancaq Rövşən Təmrazov Qaliziyanın qətlinin təşkilatçısı Jorgen Fenech'ə pul transferini niyə etdiyini də açıqlamayıb. Görünür, Rövşən Təmrazov suallardan yayınmaqla çirkli pul yuma əməliyyatlarında hüquqi məsuliyyətin aradan qalxacağını düşünür. Ancaq çox yanılır. Rövşən Təmrazovun istər Azərbaycan neft pullarının mənimsənilməsində roluna görə, istərsə də Jorgen Fenech'lə çirkli pul yuma əməliyyatlarında iştirakına görə
Ədalət Məhkəməsi qarşısında verəcəyi gün uzaqda deyil. Xülasə olaraq bildirirəm ki, ekranda gördüyünüz bütün bu şirkətlər Rövşən Təmrəzovun adınadır. Açıq şəkildə ölkə başçısı İlham Əliyevə sual edirəm. Rövşən Təmrəzov kimdir ki, bu qədər xaricdə saxta şirkətlər açır, bağlayır, Azərbaycanın dövlət neftini alır və satır? Deməli, sizin cibinizə çoxlu neft pulları qazandırır, sizə xidmət edir. Elə olmasaydı, əlini qolunu sallayaraq Azərbaycan nefti barəsində bu qədər ixtiyar sahibi olmazdı. Məlumatlar, faktlar ortadadır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.